Salam, hər vaxtınız xeyirli, gününüz uğurlu olsun. Dəyərli izləyicilərim, kanalıma və mətbəximə xoş gəldiniz. Bugün yenə qışa hazırlığım davam edir. Badımcandan qışa hazır yemək hazırlayacağam. Bunu necə hazırlayıram? Əgər bu sizə də maraqlıdırsa, buyurun, izləyin. Hal-hazırda badımcanın bol vaxtıdır. Öz həyətimdən badımcanları yığıram. Bunu hər kəs edə bilər. Qışda hazır yeməkdir. Açıb üzərinə yumurta vurursan, çox dadlı, ləzzətli bir yemək alınır. Həm asan, həm də tez başa gəlir. Badımcanların qabıqlarını soyuram. Əziyyətə dəyər verən, videolarımı izləyən, bəyənən, şərhlər yazan hər kəsə öncədən təşəkkür edirəm. Badımcanın da faydaları çoxdur. Bunu hər kəs bilir. Çox faydalı bir tərəvəzdir. Çox sevdiyim bir tərəvəzdir. Badımcanın qabıqlarını soydum və bu formada mən doğrayacağam. Siz istədiyiniz formada doğraya bilərsiniz. Mən uzunsov formada, nazik samanvari formada doğrayacağam. Hazır yeməkdir. Qışda açıb üzərinə yumurta vurursunuz. Tez bazar başa gələn bir yeməkdir. Gördüyünüz kimi badımcanların hamısını bu formada doğradım. Badımcanların təmiz çəkisi, qabığını soyulandan sonra, doğranandan sonra çəkisi 1 kilo 700 qram qaldı. Üzərinə gözə yarı duz əlavə edirəm və üzərinə su əlavə edib bunları 1-2 saat saxlayıram duzlu suda, acılığı çıxsın deyə. Gördüyünüz kimi artıq acılığı çıxıb, suyun rəngi də qaralıb. Bunları suyun altında təmiz-təmiz yuyub sıxıram. Keçirəm badımcanı bişirməyə. Bişirmək üçün mənə nə lazımdır? 4 ədəd soğan götürmüşəm, 2 ədəd qırmızı balqar bibəri, 3 ədəd pomidor, 1 ədəd acı biber. Mən bunlardan istifadə edəcəm. Əgər bunlar sizdə yoxdursa, vurmaya da bilərsiniz. Sadəcə soğanla badımcanı qovura bilərsiniz. Mən dadına dad qatsın deyə bunları əlavə etdim. Soğanı da gördüyünüz kimi aş soğanı kimi doğrayıram uzunsov formada. Dörd ədəd soğanımızı doğradım. 1 stəkan duru yağ əlavə edib bunları qovururam. Mən günə baxan yağından istifadə etdim. Siz istədiyiniz duru yağlardan istifadə edə bilərsiniz. Soğanımızı qovururam. Soğanımızı tam qovurmayacağım. Çünki badımcanla da qovrulacaq. Bütün ərzaqlarımızı gördüyünüz kimi uzunsov formada doğradım. Zövqlər müxtəlifdir. İstədiyiniz göyərtidən də əlavə edə bilərsiniz. Və yaxud bura sarımsaq da əlavə etmək olar. 1 ədəd acı bibərin yarısını doğrayıram. Çox acı olmasın deyə. Pomidorları da eyni qayda ilə uzunsov formada doğrayıram. Ərzaqlarımızı azaldıb və yaxud çoxalda da bilərsiniz. Ərzaqlarımız artıq hazırdır. Soğanımızı da biraz qovurdum, tam qovurmuram. Badımcanları üzərinə əlavə edəcəm. Badımcanı yaxşı-yaxşı bişirirəm. Badımcanın bişməsinə diqqətlə fikir verin ki, çünki biraz çiğ qalmış olarsa bunu saxlamaq olmur, xarab olur.
Ona görə də bunun bişməsinə diqqət edin. Bunu soğanla yaxşı-yaxşı qovururam. Əgər gördünüz ki, dibi yapışır, yağı azdır, biraz qaynanmış su əlavə edə bilərsiniz üzərinə ki, daha yaxşı bişsin. Gördüyünüz kimi badımcanı yaxşı qovurdum və üzərinə biber əlavə etdim. Və 1 yemək qaşığı duz əlavə edirəm üzərinə, narın duz. Və sona yaxın pomidoru da əlavə edirəm ki, həm suyunu salsın, həm də yaxşı bişirsin badımcanı. Gördüyünüz kimi artıq yeməyimiz bişib, hazır olub. Bunları bankalara yığacağım. İsti-isti, qaynar-qaynar bunları bankalara yığdım və bir yarım saatda bunları qaynadıram ki, tam qarantili olsun qışa hazırlığım. Gördüyünüz kimi qış tədarükümüz, qışa hazırlığımız hazır oldu dəyərli izləyicilərimiz. Bir faydalı videonun daha sonuna gəldik. Paylaşdığım videolar kimlərəsə fayda olursa, videolarımı izləyərkən bəyənməyi unutmayın. Hazırlayacaq olan hər kəsə nuş olsun. Hələlik bu qədər, sağ olun. Allah'a əmanət olun.